Cümə axşamı qar fırtınasından sonra qarın hündürlüyü 55 sm-ə çatdı. Cümə günü qar yağmağa davam etdi və qarın hündürlüyü bir neçə santimetrdə artaraq 84 sm oldu. Cümə günü qarın hündürlüyü neçə santimetr artdı? Gəlin bu diaqrama yenidən baxaq. Bu zaman nə baş verdiyini görə bilərik. Deməli, cümə axşamı fırtına var idi və qarın hündürlüyü 55 sm idi. Beləliklə, bu 55 sm-dir. Xətkeşlə göstərək. Deməli, bu, cümə axşamı fırtınadan sonra olan qarın hündürlüyüdür. Bu, 55 sm-dir. Daha sonra qar yağmağa davam edir. İndi qarın hündürlüyü 84 sm-dir. Xətkeşlə baxırıq. 84 sm. Gəlin, cümə günü qarın hündürlüyünün neçə santimetr artdığını tapaq. Yəni, bizdən buradakı ölçünün neçə olduğu soruşulur. Qarın hündürlüyü cümə günü nə qədər artdı? Burada sual işarəsi qoyulub. Sual santimetr. Bunu necə tapa bilərik? Gəlin fikirləşək. 55 sm üstə gəl, sual santimetr. Bu, cümə axşamı qar fırtınasından sonra qarın hündürlüyü, üstə gəl, cümə günü artan qarın hündürlüyüdür. Bunu bilmədiyimiz üçün buraya sual işarəsi qoyuruq. Bu isə 84 sm-ə bərabərdir. Bu sual işarəsinin nəyə bərabər olduğunu tapaq. Əgər 55 üstə gəl sual 84-ə bərabərdirsə, deməli, 84 çıxılsın 55, sual işarəsinə bərabər olur. Bunu yazmağın digər yolu isə ümumi qarın hündürlüyündən 55 sm çıxaraq sol tərəfə sual işarəsi yazmaqdır. Çünki 84 və 55-in fərqi cümə günü yağan qarın hündürlüyünə bərabərdir. 84 çıxılsın 54, gəlin bunu hesablayaq. Burada 84 çıxılsın 55 var və bu, sual işarəsinə bərabərdir. Gəlin bir tərəfə baxaq. Bu tərəfdə 4 çıxılsın 5 var. 4, 5-dən kiçik olduğu üçün yenidən qruplaşdıraq. Buradan 1 10 götürsək, burada 8 onluq əvəzinə 7 onluq olacaq. Bura götürdüyümüz 10-u əlavə edirik. 10 üstə gəl 4, 14-ə bərabərdir. İndi isə çıxa bilərik. 14 çıxılsın 5. 14 çıxılsın 5, 9-a bərabərdir. 7 onluq çıxılsın 5 onluq bərabərdir 2 onluq. Beləliklə, qarın hündürlüyü 29 sm-ə bərabərdir. Bu isə 29 sm-dir. Bunu yoxlaya bilərsiniz. 55 üstə gəl 29, 84-ə bərabərdir. Beləliklə, cümə günü yağan qarın hündürlüyü 29 sm-ə bərabərdir. Belə məsələlər verildikdə hekayəni təsəvvür edin, diaqramlar çəkin, riyasi ifadələr yazın. Daha sonra isə verilənlərə baxıb məsələni həll etməyə çalışın.